Hərdən BMW-dir. Deməli, bu avtomobil sahibi, bu neçə ildir işləyirəm, bəli, mən belə bir şey görməmişəm. Yəni, bu avtomobil sahibi 4-5 gün bundan qabaq yazdı ki, Orxan, qardaş, sizin yanınıza yaxınlaşmaq istəyirəm, sistemi paket şəkildə yuyulması üçün. Yaxınlaşdı bizim yanımıza indi. Məsələ nədir? Qardaş 4-5 gün bundan qabaq bizlə əlaqə saxlayıb və avtomobildə bütün paketin sistem şəkildə yuyulmasına qiyməti soruşdu. Mən dedim ki, qardaşım, bunun qiyməti 300 manat. Və qardaş gəlməmişdən öncə yer rezervasiya eləyir və ödənişin hamısını atır bizim kartımıza ki, qardaş, mən sizin kartınıza bütün ödənişləri atıram. Mən çünki pulum mənim əlimdə qalanda xərcləyəcəm. Öz arxa kadrdadır. Avtomobil sahibi bugün yaxınlaşdı bizim yanımıza və bütün sistemi paket şəkildə yuduq və hər bir şey tam ideal vəziyyətində çıxdı. Test sürüşü də elədik. Çox əladır və nəticə olaraq sonda isə avtomobil sahibinə Avtoklinik tərəfdən, yəni öz servisimizin, öz peçatımız tərəfindən rəsmi olaraq avtomobildə hansı xidmət göstərmişik, avtomobil bizim yanımıza hansı yürüyüş məsafəsində yaxınlaşıb və hansı tarixdə yaxınlaşıb, görülən xidmətlərin hamısını qeyd elədik və sonda zəmanət olaraq və gördüyünüz kimi öz peçatımızın bir yerdə avtomobil sahibinə təqdim edirik. Xeyirli uğurlu olsun. Kimin ki avtomobilində problem var, BMW sürənlər, istəyir Mercedes sürənlər, istəyir Honda Kia sürənlər. Əsasən də BMW-lər bizim ürəyimizdə. Hər kəs bilir ki, biz BMW-yə mütəxəssis olmuşuq və çox şükür ki, gördüyümüz işlərdə zəmanət elədik. Təşəkkürlər, izin verin.